Hal-hazırda nə oldu? Sizə nə icazə vermədilər? Üçün o da dilər tədbir var. Nəsə bunların nəsə tədbirləri olmalıdır bugünkü gün. Və biz imkan vermirlər. Deyirik tədbir nə vaxta bitəcək? Deyirlər ki, bütün gün ərzində. Bu qısaca bir şey deməkdir ki, biz sizə ziyarət eləməyə imkan vermirik. Nəyə görə? Çünki bu Azərbaycan xalqının potensialını bəlli elədir ki, biz zülmə qarşı mübarizə aparırıq. Bunları da bu sərf eləmir ki, xalq görsün ki, gün bu gündə insanlar mübarizə aparır. Elə bilər qabağımızı kəsə biləcəklər. Gedirik. Bu gün bu ziyarət olacaq. Siz nəyə görə toplaşmısınız bura? Bugün bu gün Milli Azadlıq Hərəkatının 30 illiyi tamam olur. Meydan hərəkatının. Bu gün Milli Dirçəliş günümüzdür bizim. 17 noyabr Milli Dirçəliş günümüzdür. O adamlar orada can qoymamışları. Bu gün onların övladları yetirmələri bizi tələsinlər burada. Nə müdaxilə eləsinlər. Şəhidlərimizi ziyarət edirik də. Azərbaycan şəhidləri, erməni şəhidləri yatmır orada. Abi Allah'ım olsun şunu. Şunu olmasın abi. Bugünləri şəhidləri ziyarətə gəlmişik. Bugünləri Azərbaycan müstəqilliyi üçün canı verən oğlanların məzarını ziyarətə gəlmişik. Bugün hakimiyyətdə oturub ölkənin müstəqilliyini istəməyənlər ölkəni talayır. Amma həmin bu günkü günü oğlanlar çox böyük yolda. Biz onun üçün böyük gəlmişik. Başa düşdüm, başa düşdüm. Sən nəyə görə icazə vermirlər? Məqsədiniz nədir? Hakimiyyət icazə vermir. Güya tədbirləri var, yalan söhbət, tədbir yoxdur. Sadəcə xalqın bu günləri həmrəlik yolunda yerdə birləşəcəyini qorxurlar. Millətin birliyini istəmirlər. Bəli, hakimiyyət deyir ki, siz gələk bunun üçün müraciət edib icazə alacaq. Bu günləri nə aksiyadır, nə mitinq. Biz bunu icazə almağa, nəyə görə icazə almaq? Borcun deyilik. Biz bugün şəhidlərimiz ziyarət eləmək gəlir. Maalesef buna bir icazə vermir polislər. Bəli, deyirlər ki, tədbir var, bizlər milləti dağıtmağa başladılar. Buraxmırlar şəhidlər qəbrlərinə. Ər olsun bu hakimiyyətə ki, şəhidlərin məzarını bilir ziyarətə buraxmır. Gerçəkdə ölkəmiz erməni kökənlilərlə işğal olunub ölkəmiz bu günləri. Erməni kökənlilər ölkəni idarə edir deyə biz bu günləri şəhidlərimizi ziyarət edə bilmirik. Bəs sağ olun deyə bilərəm. Cəzalandırmaq lazımdır. Şəhidlər xiyabanına getmək üçün cəzalandırmaq lazımdır. Şəhidlər ziyarət edir. Hansı nizamnamədə yazılıb bu? Heç bilmirəm. Deyirlər ki, yox, belə bir şey yox. Deyirlər ki, cəzalandırmaq var idi, qaçılar idi. Deməli idiniz. Yəni bu şəhidlər xiyabanına getmək üçün heç kimsə icazə almalı idi. Yalandan da deyirlər ki, dövlət tədbiri var. Dövlət tədbiri yox. Heç bir tədbir yoxdur. Yalandan belə tədbir var. Mən dedim tədbir qutarsın 5-6 ilə qutarmayacam. Dedim biz ona qədər gözləyirik. Biz yenə məzar ziyarətə gedəcəyik. Keyfi, kedimizi buradan qovurlar. Yəni, bir şəhətlər qalmaqdan qovurlar. Bugün Azərbaycan xalqı, Türkiyə mədiyəsi görsün. Azərbaycandakı bu ölkənin özbaşınalığı, diktator hakimiyyətini görsün. Ar olsun diktator hakimiyyətində oturanlara. Ölkəni bugün talayırlar, bugünlər milləti bu vəziyyətdə əzirlər. Söz mətbuat azadlığı yoxdur, insanların sərbəst toplaşımı yoxdur. 10 adam bir yerə toplaşan kimi təzyiqlər başlayır. Biz bugün şəhidlər xiyabanını belə ziyarət edə bilmirik. Görün, hansı bir vəziyyətdədir bugün ölkəmiz. Özlərini zorla dolandırır. Demə, gömüş alar, əmrə tabi olmaq lazımdır, gedək. Ha.
Kim ne yiyor? Bedenin bir yüzünü yiyor. Ay. Sadece ben bir 30 liriyim. Sen gel de orada. Saç orada. Kışkırın da şehitler ölmez de kan bölümde. Şehitler ölmez de kan bölümde. Şehitler ölmez de kan bölümde. Şehitler ölmez, vatan bölünmez. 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 Paşa sağ çık. Paşa sağ çık. Oraya koymuyorlar abi. Sonra gidelim. Tezgi tezgi gösterme. Tezgi gösterme, el vurma. Hayır, ben de koymuşlar. Tezgi tapara. Davay da kışkırma ama ne diyor beşer. Şehitler ölmez. Şehitler ölmez. Şehitler ölmez. Şehitler ölmez. Canlı kapıda hemşire. Biz dedim buradan icazı vermiyoruz ki şehitler kabına bırakmışsın. Buradan da gitmeye icazı vermişsiniz, değil mi? Şehitler ölmez, hakkı yeğilmez. Şehitler ölmez, hakkı yeğilmez. Sakin.
biz ziyarətə gəlmişik, ziyarətə gəlmişik. Bəli. Sakitcə gedəcəyik ziyarətə keçirəcəyik. İnşallah, əla. Sovet hökuməti, işğalçı ordu da bizi şəhidləri ziyarət eləməyə qadağan eləmir. Ona görə də Azərbaycan hökuməti də bu qadağanı eləyə bilməz. Bu Azərbaycan xalqına qarşı əl uzatmaqdır, onun müqəddəslərinə qarşı əl uzatmaqdır. Biz heç bir siyasi aksiya keçirmirik ki. Bəli. Aksiya keçirəndə mərdanə deyəcək ki, aksiya keçirdirik, üçüncü də gələcəyik. Amma biz indi şəhidlər xiyabanına gəlmişik. Var ol Əli bəy, var ol. Sağ ol bəy. Sakin. Kardeş, çatlaşma! Ermeni tek çeşitli merkez olsun. Orta takla.
Get the phone. Thank you.
Tamam reisi gelsin bize. Bir sürü çavuş gönderim hemen. Siz gidin sağ olun gelsin. Ben kim bu göstereyim şimdi. Mutlular bizden yüz bezini saklıyor. O bize kesildiler. Ya hafta bu neye saklıyor? Başörtüsü saklıyor. Bir nazarım toyla kara sen. Boy. Sağlı. Ama bura. Ay be şey. Orada yaksa olsun aslı. Yok yok. Rayon sormak başkanım. Açık üstü. Ben kabırdan. Ben gelecek telefonu göstersin. Ha akşam akşam. Ya evet. Evet. Bizde bu dediler. Bizde çok aldatma yok değil mi? Bizde çok aldatma yok değil mi? Tamam ben gelip yemeye deme sana. Altı on maaştan beni. Sen benimle yakışır. İçer. Altı on İnsanlarımızın rifahı yaşasın, təmin olsun, normal yaşasın. Evet. Yoksa biz demirik ki, siz daşın afanla bırakmayın. Biz kırılan buradan. Ben evime giden de başa çalışayım. İki tane çöre bin alabilirim. Ben onu istemem. Niye inemedim? Niye yaşamadım? Bir günlerde şehirde kıyamam. Sabah evimden bana bırakmaksam geldim. Bir olma. Ha avtobus çıkacak. Bak düzün bile gördün. Avtobus çıkacak çekeşeyeceğim. Necə? Avtobus çıkacak. Yo yo yo. Ha bakıram çanda giderim. Evet o. Sakam cayma tanışır. Daha tamam ben kanlı kızım. Avtobus çıkacak sadece çekeşeyeceğim. Geriye. Sesim böyle tonu mu? Postum ya dedim buna.
Şəkili çəkirəm. Deyir qoyma, deyirəm mən çəkiş edirəm. Kimi çəkirsən? Çəkir. Dəqiq. Yox, gedən baxın. Maşını götür orada. Bu yolu keçəcəm baxım onda. Onlar haradan çıxırlar ki, boşdurlar. Bu nə gətirdilər bizi? Sonra Avtobus gətiriblər, indi bura görmüsünüz. Sizin gətirdiniz. Bu da qorxmalıdırlar. Amma bizimkilər biz özümüz öz şahsımız. Avtobus nə üçün gəlib ki? Camaq taparmaq. Mən o zəni gedə bilmirəm. Hayır, dəhşət. Çəkil, çəkil oradan. Çəkil, bu belə bir şey var. Mənim atın içində görürsən. Aç! Aç!
Dəhşət insanları zor gücü ilə avtobusa mindirə bilər. Mən içəri dəvət edib polis əməkdaşları çəkiş etdiymiş, amma mən heç bir qanun pozisi etməmiş, xatırladım ki. Məni bilməyə idarəyə dəvət etdilər polis əməkdaşları. Çəkiliş etdiyimiş, amma heç bir qanun pozum çəkməmişəm. Bəlkə bir dəqiqə, 8 dəqiqədə səhətlərin 5 dəqiqə, yox, aslında çəkəm, mən sorğanın gəlmələrini yox, hamı bir yox, biz Mən bir epizod gedirdim o jurnalisti orada blogerdi Nurlan Libri. Hə, orada çünki biz üzün görə bilmədik və adını da müəyyən edə bilmədik. Biz təcrid olunmuşdu. Ona qarşı çox kobud
söyüşlərdən istifadə olunurdu və ola bilsin ki, elə o prosesin gedişində ona qarşı hansısa bir güc zorakılıq halı baş veribdir. Nə mənə qarşı, nə Əli bəyə qarşı, hər halda Əli bəylə bir yerdə olduğum müddətdə bizə qarşı hansısa bir zorakılıq törədilmir. Özümüzün də əlhəmdülillah halımız pis olmayıb və skora pomoşluğu, yəni təcili yardımlıq olmamış. Ona görə bu istiqamət əhval ruhiyyəmizdə yaxşı olubdur. Əhval ruhiyyəmizdə yaxşı olubdur və vəziyyətimiz də yaxşı olubdur. Bu istiqamətdə Cəmil bəy, bizim sualımızı bitirək. Onlar bir sualımızı bitirək. Cəmil bəy, sizin yanınızda iki izahat alınır. Həmin izahatların mahiyyəti nədən ibarət olur? Bir cümləli izahat idi. Bir cümlə. O bir cümlə nədir? Bir cümlə izahat deməli polis özünə, yəni istintakçı özünə aid o hissəni izahat vərəqini doldurmuşdu və oradan bir yer var idi ki, bir cümlə yazdırdı ki, mən deməli bu günləri Şəhidlər Xiyabanı yaxınlığında icazəsiz aksiyada iştirak eləmişəm. Yəni burada söhbət o icazəsiz aksiya iki nəfərdir. Yox, ikisi mənim yanımda yazılırdı. O qalanlarından mənim məlumatım. Cəhid bəy, göstərdik onlara qarşı izahatı yazmaq üçün. Bəli. Hər hansı bir təzik göstərdik mi onlara qarşı? Hər halda mənim yanımda o iki nəfərə hansısa bir təzik göstərildi. Amma o cümlənin yazılması, o cümlənin yazılması polis tərəfindən diktə olunur. Yəni polis deyib ki, bu formada yaz. Onlar da polisin dediyini yazırlar. Yəni, deyilməyib ki, izahat yaz və bunlar da otursun, başlarına gələnləri o izahatda əks elətdirsinlər. Polis deyib ki, belə yaz, onlar da belə yazırlar. Yazmayaydılar da. Əlbət, Cəmil bəy, həmin diktə sizə olundu mu? Bir və ikinci, niyə Əli Kərimlinin və digər iki bloger və Fatimə Bönflanının çıxmaq şərtiyinə digər 5 nəfəri də bugün saxlayıblar məhkəməyə və qalanlarını azad elədilər, sərbəst buraxdılar. Səbəb nə idi? Bu qədər adam hamısı oradaydı və hamı eyni tədbirdə iştirak eləmək istəyirdi. Niyə məhz onları saxladılar? Niyə sizi buraxdılar, amma onu saxladılar? Valla yaxşı olardı ki, bu sualı siz onlara verəsiniz. Çünki o prosedürü müəyyən eləyən, o prosedürü müəyyən eləyən onlardı. Amma mənim bildiyimə görə hamını elə belə buraxmıyorlar. Orada xeyli adam cərimə. Bir dəfə bilirəm, min manat cərimə. Cərimə olunanlar, cərimə olunanlar var, xəbərdarlıq olunanlar var. Və bizimlə bağlı izahat məsələsi ki, mən dedim, bizə izahat yazdırmaq istəyirdilər. Düzdür, o izahatın yaxud o sualların məzmununun nədən ibarət olduğunu mən bilmirdim. Amma elə bu izahat məsələsi meydana gələndə bizə o izahatın şərtlərini açıqladılar ki, siz yalan Azərbaycan qanunvericiliyinin nə bilim plan maddəsinə görə yalan izahat verməyin belə cəzası var və bir də qohumlarınızın əleyhinə ifadə verə bilməzsiniz. Amma ondan sonra ki, o gəldik o izahat mərhələsinə, biz onda dedik ki, düzdür, bizim ayrı-ayrılıqda, yəni biz izahat proseduru bir yerdə olmuyor. Məsələn, mən ayrı bir otaqda olmuşam, Əli bəy ayrı bir otaqda olub. Ancaq elə olub ki, elə ikimiz də eyni mövqədən çıxış eləmişik. Çünki bizim həyatımız heç nədən sığortalanmıyor. Bu ölkədə müxalifətçilər Allahın verdiyi ömrü yox, Əliyev rejimi müəyyən limitləşdirdiyi bir deməli həyatı yaşayır. Ona görə də bizim qabaqcadan müqavilə bağladığımız, yəni hələ bu il yox, ötən il yox, neçə il bundan qabaq müqavilə bağladığımız vəkillər var belə gözlədilməz məsələlərə adekvat olaraq. Ona görə biz dediyim müqavilə hər cür vəkillə yox, öz vəkilimizlə, yəni müqavilə bağladığımız vəkilin iştirakı ilə Vidadır bəy gəlmişdi, vəkildi və ölkənin ən tanınmış vəkillərindən biridir və ona görə biz bildirdik ki, öz vəkilimizlə, yəni bu protokolda da qeyd olundu ki, biz öz vəkilimizlə ifadə vermək istəyirik və o da qeyd olundu ki, ifadə verməkdən imtina elədilər, ifadəni imzalamaqdan imtina elədilər. Və sonra da bir polis rəisinin adına ərizə yazdırdılar ki, biz öz vəkilimizlə
öz vəkilimizdən hüquqi yardım almaq istəyirik və bunun təmin edilməsini arzulayırıq. Bu qaydada oldu. Day, o kimin tutulması, kimin tutulmaması? Məncə o şəxslərə ki, onun ikisinə mənim yanımda yatırdılar ki, biz... Kim idi o iki nəfər? Yəni, biri Fatimə Mövlanlı idi, o birisi cavan uşağın adı yadımda deyil. Deməli, ona biraz təhdid oldu ki, səni təşkilatçı kimi sənədləşdirərik. Belə bir ifadə işlətdi, amma biraz belə, necə deyim, belə biraz qeyri-rəsmi formada bunu belə ağır bir zat kimi mənim diqqətimi cəlb eləmədi. Yəni, sanki eşitdirdi ki, çox o əmgən eləmə, biz sən təşkilatçı kimi də verə bilərik və bir cümlə yazdırdılar ki, bu... Mən o barədə heç nə bilmirəm. Yəni, polislər arasında mübahisə olub-olmaması barədə heç nə bilmirəm. Çünki orada elə bir vəziyyət idi ki, doğrusu bizim onu müəyyən etmək imkanımız yox idi. Polis çox zoraki və əsəbi formada və zor tətbiq etməklə bu ziyarətin qarşısını almaq istəyirdi və ayrı-ayrı gənclər, adamlar deməli zoraki yoldan avtobuslara mindirilirdi. Onların arasında bir münaqişənin olduqları da bir şey bilmirəm. Amma rəsmi məlumat var, Oktay bəyə icazə verir. Rəsmi məlumat var, bir də. Rəsmi məlumatı da jurnalist. Bir də məhkəmənin saatını bilirsiniz. Yox, çünki indi saat haradasa 3-ün yarısında ya 3-də vəkil, və artıq polis idarəsindən deyiblər ki, vəkil gəlib görüşə bilər. 2:30-3 arasında vəkil getməlidir polis idarəsində. Bakışar Baş Polis İdarəsi hal-hazırki dəqiqələrdə məlumat yayıb və məlumatda dünənləri noyabr ayın 17 saat 16:00 radələrində Azərbaycan Xalq Şəhbəsi Partiyasının 150 nəfərdən artıq üzvünün Bakışar Baş Polis İdarəsi tərəfindən əvvəlcədən xəbərdarlıq edilməsinə baxmayaraq, özlərinin adlandırdıqları meydan hərəkatının 30 illiyi ilə əlaqədar, əslində isə siyasi məqsədlərlə paytaxtın parlament prospektinə toplaşmaqla şəhərlər xiyabanı istiqamətində yürüyüş mitin keçirməyə cəhd göstərmişdilər. Ərazə deməli olan qeyd olunur ki, polis əməkdaşları operativ olaraq qabaqlıca tədbir həyata keçiriblər, yürüyüş mitingin qarşısı alınıb, 52 nəfər iştirakçı Sabah rayon polis idarəsinə gətirilib, onlardan 41 nəfər haqqında xəbərdarlıq edilərək sərbəst buraxılıb. AXCB sədri Əli Kərimli başda olmaqla aksiyanın təşkilatçıları olan 11 nəfər saxlanılıb. Faktla bağlı Səbail rayon polis idarəsində İnzibatı Xətalar Məclisinin 513.1 və 513.2-ci maddələri ilə inzibati protokollar tərtib olunub və toplanmış materiallar baxılması üçün rayon məhkəməsinə göndəriləcək. Çox təəssüflər olsun ki, bu məlumatın özündə də təbii ki, başdan ayağa quramadır, saxtadır öz yerində. Amma bizim üçün əsas məsələlərdən biri hal-hazıra qədər AXCB sədri Əli Kərimlinin harda və hansı şəraitdə saxlanması ilə bağlı məsələdir. Çünki bilirsiniz ki, biz dünənləri axşam saat 2-yə qədər həm Səbail rayon polis idarəsində olduq, həm Səbail rayon məhkəməsində olduq, həm Yasamal rayon məhkəməsində və digər qurumlarda olduq və hər birində israrla bizə bildirirdilər ki, Əli Kərimli burada deyil, burada saxlanmır. Və mən istəyirəm, əlacə bir qeydi də çatdırım yoldaşlara, yəni bizim o qərarlarımızda onlara Cəmil müəllim ətraflı məlumat verdi, ətraflı dedi. Bugün səhər saatlarından Respublikanın müxtəlif rayonlarında ictimai-siyasi fəallar polis şöbəsinə çağırılır. Onlara hədə-qorxu gəlinir, onların sakit durması, bu proseslərə qarışmaması
deməli tələb olunur. Bunların içərisində həm cəhbəsilər var, həm də heç bir partiyanın üzvü olmayan digər ictimai siyasi fəallar var. Biz axşam da Milli Şuranın koordinasiya mərkəzi olaraq fövqəladə toplantı keçirdik gecə saatlarında. Bu gün də keçirdik bu toplantıdan qabaq və qərarımız odur ki, və hamdan xahişimiz odur ki, hər hansı bir təxribata uymasınlar, hər hansı bir çağırışa tərəfdarlarımız, dostlarımız, bizi izləyənlər, dəstəklənənlər getməsinlər. Hamı Milli Şuranın koordinasiya mərkəzinin qərarlarını gözləsinlər və biz prosesin gedişinə uyğun olaraq sizə bu barədə ətraflı məlumat verəcəyik və uyğun qərarları qəbul edəcəyik. Həbsdə olan bütün şəxsləri sona qədər müdafiə edəcəyik və inşallah onların azadlığına nail olacağıq. Bu açıqlama ilə bağlı mən bir cümlə izahat verim ki, Səbət orada 11 nəfərdən gedir, amma siz 8 nəfərdən gedirəmişsiniz. 3 nəfərin kimliyi bəllidir. Mənim bu indi oxuduğum məlumat Bakı şəhər baş polis tərəfindən yaydığı məlumatdır və onların məlumatında saxlanılan şəxslərin Əli bəy başda olmaqla 11 nəfər olduğu qeyd olunur. Təbii ki, biz bunu araşdıracağıq, çünki bəzi adamların adları var ki, o bizdə yoxdur. Deməli, bizim gözlədiyimizdən artıq adamlar saxlanılır. Çünki dünən 7 nəfər idi bu adamların sayı. 8. Əli bəyənə 8 idi və indi artıq 11 nəfər olur və araşdırmalarımız davam edir. Bəli, görək kimlər. Hörmətli mətbuat nümayəndələri, bu Bakı şəhər baş polis idarəsinin açıqlaması ilə bağlı mən bir şeyə aydınlıq gətirim ki, bu tədbirə, yəni bu ziyarət tədbirinə bir neçə gün qabaqdan hazırlıq yetirdi və bununla bağlı, bu ziyarət tədbiri ilə bağlı sosial şəbəkələrdə mənim, Əli bəyin və digər Milli Şuranın rəhbərliyinə daxil olan şəxslərin, cəbhənin rəhbərliyinə daxil olan şəxslərin, sıravı cəbhəçilərin hamısının deməli müraciətləri yayılıbdır və nə mənim, nə Əli bəyin müraciətində heç bir siyasi aksiyadan, yürüşdən söhbət gedə bilməz. Orada çox açıq şəkildə, məsələn, mənim... Buyurun. Salam, hər vaxtınız xeyir. Əli bəyin tutulmağı, Gəlin Məlumun tutulmağı bir burada məsələ verir. Bu repressiyanın başlanacağıdır və repressiyanın başlanacağında başdan başlayır. Yalnız əvvələr başda yeməyə başlayır. Burada bizim iki yolumuz var. Yəni, Azərbaycan Xalq Kətlis Partiyasının burada bəyanat oxundu, biz tamamilə bir partiya kimi, mən bir fərq kimi ona qoşullar, iki yolumuz var. Ya biz Əli bəyi azad edirik, ya biz hamımız Əli bəyin yanına gedirik. Bu, Azərbaycan siyasi partiyasının uzun müddət həbsdə olmuş adam kimi də Əli bəyin mənim üzərində haqqı var. Bayaq Cəmil müəllimə bir sual verildi ki, Əli bəyin azadlığına çıxmağına nədən başlayaq? Mən elə bildim bu iclas başlayanda çoxlu polis var. Cəmil müəllim polisi də dəvət eləyəcək ki, bizim həyatımız şəffafdır, gəlin qulaq asın, görün nə deyir. Gəlin hamımız qalxaq ayaq üstəri, bizi dinləyirlər, yazırlar, qışqırar, Əli bəyə azadlıq. Əli bəyə azadlıq. Əli bəyə azadlıq. Zəhmət çəkib gəlmişsiniz və İcazə verin, biz burada koordinasiya mərkəzinin üzvləri var, onlar da çıxış eləmək istəyirlər. Sual ver. Milliyyət Sərəkət Partiyasının başqanı. Yəni, Əli bəy bizim dostumuzdur, qardaşımızdır və bu millət, bu dövlətin boynunda haqqı var. Yaşında İskəndər bəy dedi və mən dedi. Bu təkcə AXCP-nin və yaxud Milli Şuranın problemdir. Bu bütün partiyaların, müxalifət düşərgəsinin problemidir. Bu baskı təkcə Əli bəyə və yaxud Milli Şura deyil. Bu baskı bütövlükdə Azərbaycan xalqına. Ona görə biz... Və deyirəm, Əli bəyin azadlığı üçün fərdi surətlə müdafiə komitəsi yaradılmalıdır və konkret qəti addımlar atılmalıdır.
məhkəmə ilə, nə bilim, şüarlar yerə sürməklə Əli bəy azadlığına biz o istiqamətdə azad olunmasında heç kim var. 2 ay həbs sonlanacaq, sonra da 2 il də biləcəklər, 5 il yapacaq. Mən deyirəm Cəmil bəy, təcili surətdə aksiyalar elan olmalıdır. Bəs Kəndər bəy demişəm. Ya Əli bəy oradan azad edilməlidir. Ya biz hamımız getmişməliyik bu. Ayrı yol yoxdur. Biz bu istiqamətdə müzakirələr aparırıq və qəbul elədiyimiz qərarlar barədə biz gərək deməli bu məhkəmənin nəticələrini gözləyək və ona uyğun adekvat qərarlar qəbul edək. İndi kimin imkanı varsa bu günləri məhkəmənin qabağına gələn hər kəsə biz təşəkkür edirik. Bu sosial şəbəkədə çağırış olacaq. Nə qədər ki, bu diktatura rejimi var. Oldu. Oldu. Çox təşəkkür edirəm hər kəsə. Minnətdarım iştirakınıza görə çox sağ olun. Sağ olun.